Əvvəlki videoda yoqa ilə bağlı məsələdə müxtəlif növ bərabərliklər tərtib etmişdik. Bu videoda isə neçə sessiyada iştirak etməyim və xərcləyəcəyim məbləğ arasındakı əlaqəni əyani şəkildə görmək istəyirəm. Bunu əsas tarif və sınaq tarifi üçün edəcəm. Bunun üçün burada x oxunda iştirak etdiyim sessiyaların sayını qeyd edəcəm. Beləliklə, S ay ərzində iştirak etdiyim sessiyaların sayı nəks ettirir. Burada y oxunda isə iştirak etdiyim sessiya sayından aslı olaraq ödəyəcəyim məbləği qeyd edəcəm. Beləliklə, C aylıq ödənişə bərabərdir. Gəlin bu nöqtələr haqqında düşünək. Həmçinin bu bərabərliyə də qrafikdə baxaq. Beləliklə, ilk nöqtə ilə başlayaq. 0 sessiyaya getsəm, 0 AZN ödəyəcəm. Bu halda nöqtəm harad olacaq? Əgər heç bir sessiyada iştirak etməyəcəyiksə və 0 AZN ödəyiriksə, Bu halda nöqtəmiz burada olacaq. İndi isə bir sessiyada iştirak etməyimizə baxaq. Bu halda 12 AZN ödəyirik. Bu nöqtə hara dolacaq? Belə ki, bir sessiya 12 AZN-dir. Bu 12 AZN-dir. 12 AZN burada olacaq. Deməli, nöqtəmiz burada olacaq. 2 sessiyada iştirak etsək necə? 2 sessiyanın məbləği 24 AZN-dir. Bu nöqtə burada olacaq. 3 sessiyaya baxaq. 4, 5, 6 və s şəkildə davam edə bilərik. Lakin gəlin indi 3 sessiyaya baxaq. 3 sessiyanın məbləği 36 azendir. Gördüyünüz kimi, bu nöqtələrin hər biri bir xətt üzərindədir. Bacardığım qədər səliqəli çəkməyə çalışacağam. Bu, verilmiş sessiyaların sayı üçün mümkün olan bütün məbləğləri əks etdirir. Həmçinin burada yoga sessiyalarının sayı kəsr şəklində də ola bilər. Məsələn, siz burada 4 və yarım sessiyada yaxud da 1 və yarım sessiyada, həmçinin də 1 və yarım sessiyada iştirak edə bilərsiniz. Yarım sessiyada iştirak etsəniz 6 AZN ödəməli olacaqsınız. Bu şəkildə də düşünmək olar. Belə ki, 0 sessiyada iştirak etdikdə 0 AZN ödəyirik. Əgər 1 sessiyə əlavə etsək, bu halda 12 AZN ödəyəcəyik. Sonra sessiyanın sayı artdıqda yenə 12 AZN ödəyəcəyik. Beləliklə 1 vahid sağa, 12 vahid də yuxarı doğru irəliləyirik. Yenə bir vahid sağa irəlləsək, 12 vahid yuxarı irəlləyəcəyik. Çünki hər bir sessiyanın qiyməti 12 AZN-dir. 0-dan 12-yə. Sonra da 24-ü irəlləyirik. Başqa bir sessiya lavetsək, yenə 12 vahid yuxarı irəlləyəcəyik. Əgər bir sessiyanı çıxsaq, bu halda 12 vahid aşağı doğru gedəcəyik. Bu halda bu xəttin dikliyini görə bilərsiniz. Hər dəfə bir vahid sağa getdikdə 12 vahid yuxarı irəlləyirik. İndi isə gəlin eyni şəkildə əsas tarifə baxaq. Bu nöqtə ilə başlayaq. Əsas tarifə görə 0 sessiyaya getdikdə 20 AZN ödəyirik. Bu nöqtə hara dolacaq? Belə ki, 0 sessiya 20 AZN-dir. Bu nöqtə burada olacaq. İndi isə 1 sessiyaya baxaq. 1 sessiya 28 AZN-dir. Başqa sözlə desək, sessiyaya getsəniz də, getməsəniz də 20 AZN ödəyirsiniz. Və yenə bir sessiyaya getdikdə 8 azən ödəyirsiniz. Bu şkala və bu şkala eyni deyil. Əgər bunu bu şkala desək, xəttimiz daha dik və y oxu daha uzun olardı. Ümid edirəm başa düşdünüz. Bir sessiya əlavə etdikdə 8 vahid yuxarı irəlləyirik. Beləliklə bu 1, 28 nöqtəsidir. 2 sessiyaya getdikdə 36 azən ödəyirik. Bu nöqtə hara dolacaq? 2 sessiya üçün ödəniş 36 AZN-dir. Bu nöqtə burada olacaq. Bu şəkildə də düşünə bilərik. Belə ki, 28-dəyik və yeni bir sessiya əlavə edirik. Yəni 8 AZN ödəyəcəyik. 28 + 8 də 36 AZN-ə bərabərdir. İndi isə bu nöqtəyə baxaq. 3 sessiyaya gedirik. Bu halda 44 AZN ödəyəcəyik. Bu nöqtə burada olacaq. Qeyd etdim ki, yenə də məbləğə 8 AZN əlavə etdik. Gəlin indi bu nöqtələri birləşdirək. Bir qədər sərgəsiz çəkdim. Bu olduqca maraqlı idi. Lakin daha da maraqlı olan bu xətlərin harada kəsişdiğidir. Gördüyünüz kimi, onların dikliyi müxtəlifdir. Deməli, bir nöqtədə kəsişməlidirlər. Bu barədə bir qədər düşünməyinizi istəyirəm. Bu iki xətt harada kəsişəcək?